Qubada biologiya elmlərinin namizədi Dosent Dilşad xanım Bayramovanın 70 illiyinə həsr olunan tədbir keçirilib. Tədbir Bəşir Səfərovlu adına Quba rayon mədəniyyət mərkəzində təşkil olunub. Mədəniyyət mərkəzinin foyesində Dilşad Bayramovanın elmi yaradıcılığından, ictimai fəaliyyətindən bəhs edən nəşrlər, fotolar, albomlardan ibarət sərgi nümayiş olunub. Tədbir iştirakçıları sərgi ilə tanış olduqdan sonra elmə həsr edilən Ömür adlı sənədli film nümayiş etdirilib. Yubiley tədbirində çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib ki, ümummilli lider Heydər Əliyevin elmin inkişafına və elm xadimlərinə olan xüsusi diqqət və qayğısı siyasətini uğurla davam etdirən cənab prezident İlham Əliyev alimlərə həmişə yüksək qiymət verir. Dövlət başçımız İlham Əliyev və Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyevanın 4 mart 2019-cu il tarixdə mədəniyyət, incəsənət və elm xadimləri ilə görüşü ölkə rəhbərliyinin bu sahəyə olan yüksək diqqətinin, qayğısının göstəricisidir. Müasir dövrdə inkişafın əsasında elm və təhsilin rolunu və elmi texniki tərəqqinin əhəmiyyətini ciddi bir faktor kimi qəbul edən Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev son illər ölkəmizdə elmin inkişafı, elmi texniki potensialın qorunub saxlanılması, elm və təhsil sahəsində yüksək ixtisaslı kadrların hazırlanması, onlara qayğı göstərilməsi, cəmiyyətdə alimlərin və elm işçilərinin nüfuzunun artırılması və Azərbaycanda alınmış nəticələrin xaricdə tanıdılması sayəsində də bir sıra mühüm qərarlar qəbul etmişdir. Elmin inkişafına görə dövlət səviyyəsində qayğı əslində dövlətçiliyin möhkəmləndirilməsi və xalqın milli mədəni mənəvi tərəqqisinə xidmət edən siyasətin tərkib hissəsi kimi qiymətləndirilməlidir. İcra başçısı onu da vurğulayıb ki, qədim Quba bir sıra tarixi şəxsiyyətlər, tanınmış elm və incəsənət, həmçinin dövlət və ictimai xadimlər yetişdirib. Rayonun elm sahəsində çalışan şəxslərindən biri də Azərbaycan Milli Elmlər Akademiyası Genetik Ehtiyatlar İnstitutunun Quba təcrübə bazasının aparıcı elmi işçisi, biologiya elmləri namizədi Dilşad Bayramovadır. O uzun illər Azərbaycan Elmi Tədqiqat, Bağçılıq, Üzümçülük və Subtropik Bitkilər İnstitutunda müxtəlif vəzifələrdə çalışıb. 132 elmi əsərin və bir sıra elmi kütləvi məqalənin müəllifidir. Çox mükafatlarla və medallarla təltif olunub. Çıxışlarda o da qeyd olunub ki, Dilşad Bayramova 2008-ci ildə Beynəlxalq Biografiya Mərkəzinin üzvü seçilib. 2009-cu ildə biologiya və kənd təsərrüfatı sahəsindəki uğurlarına görə Amerika Bibliografiya İnstitutunun qızıl medalına layiq görülüb. O, hazırda Avropa Birliyinin Avropada, Qafqazda və Mərkəz Asiyada çəyirdəşli meyvə bitkilərinin genetik müxtəlifliyi Beynəlxalq Elmi Layihəsinin iştirakçısı və bitki genetik ehtiyatları üzrə Avropa Əməkdaşlıq Proqramının alma, armud və çəyirdəşlilər üzrə işçi qrupunun üzvüdür və tanınmış alim kimi tez-tez xarici ölkələrdə keçirilən elmi tədbirlərdə iştirak edir. Dilşad Bayramova işlədiyi sahələrdə özünü bacarıqlı mütəxəssis və işgüzar təşkilatçı kimi göstərib. Üzərinə düşən hər bir vəzifəni layiqincə yerinə yetirib. Genofondun, biologiya, kənd təsərrüfatı elminin bilicisi olmaqla yanaşı, intellektual səviyyəsinə, işgüzarlığına, səmimiyyətinə görə hörmət qazanıb. Bu tədbiri təşkil eləməklə elə bil ki, mənim həyatımda yeni bir dövr açan kimi oldu. Mən həqiqətən də özüm çox xoşbaxt hiss edirəm. Diqqətinizə görə hamınıza təşəkkür edirəm. Tədbirin sonunda yubilyara Quba rayon icra hakimiyyəti başçısının fəxri fərmanı və hədiyyələr təqdim olunub.